Çar Rusiyasının zəiflədiyi bir vaxtda Kırımda Tatar Milli Hərəkatları baş qaldırmışdı. Artıq 20-ci əsrin başlanğıcında Tatar Milliyyətçiliyi deyilən cəryan da mövcud idi. Onlardan Numan Çələbi Cahan, Əbdülhakim Hilmi və digərləri Vətən Təşkilatını qurmuşdular. Rusiyada baş verən 1917-ci il Oktyabr İnqilabından sonra Vətən Təşkilatının üzvləri Milli Məclis təsis edərək Kırımın müstəqilliyini elan etdilər və Konstitusiya qəbul etdilər. 26 dekabr 1917-ci ildə Kırım Xalq Cümhuriyyəti quruldu. Numan Çələbinin rəhbərliyi ilə yeni hökumət yaradıldı. Lakin bolşeviklər bir ay sonra bu hökuməti devirdilər. Numan Çələbi və digərləri güllələndi. Sovetin ilk illərində də Tatar milliyyətçiləri bolşeviklərlə mübarizəni davam etdirirdilər. Vəziyyətin düzəlməyəcəyini görən Lenin 1921-ci ildə Kırım Muxtar Sovet Sosialist Respublikasının yaradılması haqqında göstəriş verdi. Lakin Lenin ölümündən sonra Stalin Kırımın muxtariyyətini ləğv etdi, rəhbərlərini sürgünə göndərdi və güllələtdi. Yarmadaya isə xeyli rus ailələri köçürüldü. 1934-cü il sənədlərinə görə Kırımda yaşayan 875 min nəfərin 43%-i ruslar idi. 1939-1945-ci illəri əhatə edən İkinci Dünya Müharibəsi Kırımdan da yan keçmədi. Barbarossa planının icrası zamanı Kırımda xeyli dağıntılar törədildi, yarmada işğal edildi. 1944-cü ildə Sovet dövləti Kırım uğrunda geniş hərbi əməliyyata başladı. Yarmada azad olundu. Ən dəhşətlisi isə həmin il 17-18 may tarixində həyata keçirilən böyük sürgün idi. Stalin əmri ilə 2 gün ərzində 150 mindən çox insan yük qatarlarına doldurularaq Orta Asiyaya və Qazaxıstan çöllərinə sürgün edildilər. Onların çoxu vaqonlarda havasızlıqdan və aclıqdan faciəvi şəkildə həlak oldular. 1954-cü ildə Sovet İttifaqı Komünist Partiyasının baş katibi Nikita Xruşov, 1654-cü ildə Rusiya çarlığı ilə Ukrayna arasında bağlanmış Preyaslav müqabiləsinin 300 illiyi şərəfinə Kırım yarımadasını Ukrayna SSR-yə hədiyə etdi. Lakin əsas məqsəd müharibədən sonra Ukraynada baş qaldıran etirazların qarşısını almaq idi. 80-ci illərin sonunda Kırımlar Ukrayna təkibində Sovet İttifaqına qarşı hərəkətə başladılar. Bu hərəkatın başına 1989-cu ildə Mustafa Əbdülcəmil Kırmoğlu keçdi. Tatar Milli Hərəkatı sürgün olunmuş Tatarların vətənə qayıtmasını təşkil etdi. Sovet dövründə qaçmış və sürgün olunmuş 500 min Tatardan 150 mini yurduna qayıda bildi. 1991-ci ildə Rusiya, Ukrayna və Belarusiya dövlət rəhbərlərinin görüşündə ərazi məsələləri müzakirə edildi. Boris Yeltsin Kırım yarımadasını Ukraynadan istəmədi. Bundan ürəklənən Tatarlar 1992-ci ildə Ukraynadan ayrılaraq öz müstəqil dövlətlərini yaratmaq haqqında qərar qəbul etdilər. Lakin Ukrayna hökumətinin təzyiqi ilə bu qərar ləğv edildi. Kırım yarımadası Ukraynanın bir parçası olaraq qaldı. 2013-2014-cü illərdə Ukraynada baş verən hökumət qarışıqlığı, sağ kanadın hakimiyyətə gəlməsi bir sıra diplomatik böhranlara da səbəb olmuşdu. Rusiya isə fürsəti əldən verməyərək, burada yaşayan rusları təşkilatlandırdı. 30 min rus Rusiyaya sığındı. Rusiya hökuməti Ukraynanın yeni prezidentini tanımayaraq gözlənilmədən Kırım yarımadasına qoşun göndərdi və Kırım işğal olundu. 2014-cü ilin mart ayında müstəqil dövlət elan olundu. Burada xalqın istəyi olmadan referendum keçirildi. Yarımada əhalisinin 13%-ni təşkil edən Tatarlar Ukrayna dövlətinin tərəfində olduqları üçün yekdilliklə referendumda iştirak etmədilər. Rəsmi açıqlanan nəticələrə görə seçkidə 83% seçici iştirak edib, onlardan 97% isə müstəqiliyə səs verib. Həmin ilin 17 martında Rusiya Kırımın müstəqilliyini tanıdı və 18 mart günü Kırım Rusiyaya birləşdirildi. Beləliklə, yarımada üçün yeni tarixin başlanğıcının əsası qoyuldu.